Star Life'da bu həftə. Artıq mahnılarımı müğənnilərə qısqanmağa başlamışam. Mən onu çağırayım, gəlsin. Elə onun ürəyi böyükdü. Aygün xanımın ilk mahnısını mən oxudum. O mahnı onun üçün yazılıb, onu vurğulasınlar. Bizim gənclərimiz də bilsin ki, belə bir mahnılarımız olub. Elçin Cəfərov qədri biləndir. Niyə də yox, hamı burada nə var ki? Dostlarımı mən duyuram, niyə mənim duyanım yox? Təhsil gördüm, qapını döyürdü ki, dur. O mənə deyir ki, sən filan şey eləmişdin, sən... Mən onu qayıdıb heç nə deyə bilmirəm. Ay dada, Roman şortik giymişdi, kostyumdan. Endrimlər var, iskitka var. Harada sağır 8 kilogram. Ağır olsa da çox zövqlü bir iş idi. Facebookdan baxdılar, şəhərə çıxıb baxsın.